Məli Yunus Zəfərov bildirdi ki, hüquqları məhdudlaşdırılır. Sizə qoşuldunuz onun müdafiəsinə. Bu barədə bir söhbətimiz olubmu? Nə deyib? Yunusla hələ ki heç bir söhbətimiz olmayıbdı. Yaxın qolları ilə dünən axşam saatlarında müqavilə bağlamışam. Məqsədimiz də ki, məhkəmə araşdırmasında çəkişmə prinsipinə, qanunçuluq prinsipinə əməl olunmasıdır, qanun qarşısında bərabərlik prinsipinə. Bütün vasitələrdən istifadə edəcək ki, səmərəli müdafiə hüququnu təmin edək. Digər vəkillərin də həqiqətən də belə deyək, müdafiəçi qismində iştirak etməsinin siz bu gün də şahid olduğunuz ki, onlar bütün vəzifələrini layiqincə yerinə yetirirlər. Bəzi vəkillərin isə səlahiyyətlərinə xitam verilməsi məsələsi də bu gün gündəmdədir. Lakin məhkəmə cinayət prosessual qanunvericiliyin tələblərindən irəli gələn prinsiplərə əməl edilməsi ilə edilməməsini müdafiəçilər qeyd elədi. Mən də hesab edirəm ki, nə qədər ki bunların ailə üzvlərinin etibar elədiyi vəkilləri var, özlərinin seçdikləri, təmsil olunduğu vəkilləri var. Belə olan hallarda dövlət tərəfindən təyin olmuş vəkilin iştirakına zərurət qalmıyor. Bundan başqa məqsədimiz ondan ibarət ki, istintaq orqanında həyata keçirilə bilməyən müdafiəsinin təşkilini tam şəkildə həyata keçirilir burada. Öncə biz Yunis Səfərovla görüşümüz planlaşdırılır. Ondan sonra iş materialları ilə tanış olub, zərur sənədləri götürüb, gələcəkdə onları məhkəmə çəkişməsində istifadə eləmək və onlara əsaslanaraq vəsadətlər verməkdən ibarət olur. Bu qədər. Təşəkkür edirəm. Məhkəmə iclasında Yunis Səfərovun yeni vəkili onun üstünə qoşulması ilə bağlı orderini təqdim elədi və işlə tanış olmaq üçün məhkəmədən vaxt istədi. Əvvəlcə məhkəmə vaxt vermək istəmədi və buna bağlı təhsilinə şəxslər, yəni konkret olaraq Yunus Səfərovun özü etiraz elədi və bildirdi ki, o istintaq dövründə tutulduğu vaxtın indiyə qədər ailə üzvlərinə görüşməyib və telefonla əlaqə saxlamayıb və buna görə də onun keyfiyyəti müdafiədən söhbət edə bilməz və eyni zamanda digər təqsirlənən şəxslərin müdafiəçiləri ADV-də yazının həyata keçirilməsi, məhkəmə iclas protokollarla hər iclasdan sonra tanış olması və zəruri qeydlərin verilməsi ilə bağlı vəsilətlər verdilər. Və məhkəmə xüsusən yeni vəkilin işə qoşulması, yəni Yunus Səfərovun müdafiəçisinin işə qoşulması və onun işdən tanış olması üçün onun şərait yaradılması ilə bağlı fevralın 17-sinə qədər məhkəmə iclasında hazır elan edilir. Ümumiyyətlə, hakimin bu özünə etirazla bağlı nə deyə bilərsiniz? Məhkəmə və təbii ki, hakimin əvvəlcə bu vəsaitləri təmin etməməsi və məhkəmə iclasında fasilə verməməsi, təxirə salmaması, eyni zamanda dövlət hesabına təyin olunmuş vəkillərdən təqsirlənən şəxslərin imtinasını qəbul etməməsi ilə bağlı bəzi vəkillər məhkəmə tərkibinə etiraz vermək istəyirlər və bu etirazı hazırlamaq üçün yazılı şəkildə o etirazı hazırlamaq üçün vaxt istəyirdilər. Həm bu etirazın hazırlanması, eyni zamanda bayaq dediyim kimi Yunus Səfərovun müdafiəsi işlə tanış olması üçün hakim fasilə elan elədi. Orada ziyarətgahında, Hüseyin meydanında bizə imkan vermədilər ki, biz orada mərasim keçirdik. İmam Hüseyin mərasimi. Bizə onlar təsdiq elədilər. Biz oradan qovaladılar. Nələrsiz sözdən Əliyev, Vəliyev bunu biz elədi. Haqsızlıqdırlar. Bizi qovaladılar oradan. Amma bu sözü onu biz dözə bilmirik. Yunus Səfərov. Orada Gəncə şəhərində bir dənə kişi yoxdur. O kişi olmamadığına. Kim dedi o sözü? O sözü İlmar Vəliyev dedi. Gəncə xalqına. Gəncə xalqına deyib. Bəli, Gəncə. Gəncələrdən hansından sorursanız ki, Gəncədə belə bir hadisə meydan İmamzadənin yanında, Hüseyin meydanında bu haqsızlığa döldük, söldük, bizə olanın sözlərini dedi bu İlmar Vəliyev. Biz oradan qovalayanda qayıtsa dedik ki, Gəncədən bir dənə kişi yoxdur. Niyə yoxdur görəcək? Kişiliyimizi biz göstərdik burada. Yunus Səfərov onu dözmədi, başa düşürsünüz onu. Onu dözmədi bu uşaq. Ona görə də mən necə başa salım sizə? Bu uşaq dözmədi, bu işi gördü. Yunus Səfərov. Amma Yunus Səfərovun elədiyi bu haqsızlığı, bunlar elədikləri haqsızlığı bir necə deyim sizə,
Vətəndaş kimi. Vətəndaş kimi mənə çox təsirləndirir. Bir ana kimi. O mənim balamdır. Balama bu boyda işgəncələr. Əgər madən ki bu işi görürsə, Elmar Vəliyev onun yanındakiləri bir dənə o niyyəti olmayıb ki, ona bir zərər toxusun. Onun yalnız sırf odur ki, haqsızlığa qarşı Elmar Vəliyevin Gəncədə kişi olmamağına görə bu dözə bilmədi. Siz anası ilə görüşünə imkan verilməyib, onunla bağlı nə deyə bilərsiniz? Anası müraciət eləmişdi, görüşünə bağlı. Anası müraciət eləmişdi ki, mənə icazə vermirlər. Bu telefon danışığı. Xeyr, heç bir şeyə imkan vermirlər. Ki, bu ana onun balasından danışsın. Belə haqsızlığa yol vermək olarmı? Olmaz. Bir də, sizə bir də deyim. Gəncə şəhərində. Müraciətinizi deyirəm. Müraciət edirəm ki, Azərbaycan Gəncə şəhərinin əhlindən xahiş edirəm, bu haqsızlığa yol verməsin, bizə köməkli eləsinlər. Biz inanırıq ki, buna ölkə başçısı buna bir köməkli eləyəcək. Zeynalovanlar, Zeynala Firudinin qardaşıyam. Deməli, Zeynala Firudin bu hadisələrdən daha əvvəl Gəncədə imamcada işi ilə bağlı olaraq həbs edilmişdi. Yəni, artıq Yunis həbs olunduqca 2017-ci ildə həbs olunmuşdu. Oktyabrın 7-sində həbs olunmuşdu. Və bundan sonra yenə də Gəncədə Elmar Vəliyevin dindarlara qarşı, yəni Aşura günü göstərdiyi növbəti bir şovdan ötəri. Gəncə xalqı etirazını eləmirdi Elmar Vəliyevin vaxtında bu törətdiyi haqsızlıqlar, ədalətsizlər, cinayətlər. Etiraz edən şəxslərdə hazırda gördüyünüz kimi, yəni hamısı zindanlardadır demək olar ki. Hamısı demək olar ki, kim ki etiraz edir, hamısını bu qaydada susturmağa çalışırlar və nəhayət ki, Yunisin bu susmamağı, ədalət tələb etməyi və ədaləti ancaq Elmar Vəliyevi etdiyi hərəkətlə bildirdikdən sonra bu ərəfədə Zeynalı Firudin artıq həbsxanadaydı. Və yenidən bütün dindarları bu məsələ ilə bağlı kim ki haqq, ədalət tələb edir və bunların daha çox uzun müddət olmasına əlaqədar olaraq təzən Zeynalov Firudində bu məsələ ilə bağlı bu işə cəlb eləyərək yenidən istintaqa cəlb edirlər və hal-hazırda heç bir sübut yoxdur, ancaq işgəncələrlə verilmiş ifadələr əsasındadır və saxta qondarma ittihamlardır və bununla da bağlı yenə vəsadətlər də verilir, veriləcək və etirazlar da bilinəcək. İnşallah biz də müraciət edirik bütün Gəncə əhalisinə onunla bağlı ki, bu məsələ ilə bağlı susmasınlar. Yəni, ən azından məhkəmələrdə iştirak eləsinlər. Ən azından bir mənəvi borc olaraq Yunisə və Gəncə xalqına, ümumiyyətlə Azərbaycan xalqına bir mənəvi borc olaraq bu məhkəmələrdə iştirak etsinlər və təşkil olmasınlar. Məhkəmələrə məruz qalıb. Firudin bəy ilə bağlı sırf o məhkəmədə istintaq təcrübəsində olduğu üçün olmayıb. Ancaq digər hansı ki, məsələn, tək Firudin yox, digərlərin əleyhinə olan ki, ifadələr ki var, hamısı işgəncələr vasitəsində alınır və hal